Uşaq pulu mərhələli şəkildə, yəni əvvəlcə 6-7 yaşına qədər, daha sonra isə 18 yaşına qədər olan şəxslərə verilə bilər. Vətəndaşlara veriləcək uşaq pulunun məbləği minimum sosial müavinət qədər olmalıdır. Bu barədə Axaraza deputat Fazil Mustafa məlumat verib. O bildirib ki, uşaq pulu aktual və insanları daha çox maraqlandıran bir məsələdir. Bu məsələ Milli Məclisin hər zaman gündəmində olub və payız sessiyasında yəqin ki, müzakirəyə çıxarılacaq. Çünki bəzi müzakirələrə ehtiyac vardır. Adının necə olacağı, hansı yaş qrupuna nə qədər pul veriləcəyi, bu yardımın hansı yolla veriləcəyi məsələləri müzakirə olunmalıdır. Burada dövlətin mövcud iqtisadi vəziyyətdə nəzərə alınmalıdır. Düşünürəm ki, Milli Məclisin payız sessiyasında bu yöndə bir qərar veriləcəkdir.